Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Səməd Səmədov maraqlı açıqlaması ilə gündəmə gəlib. Baku Vez xəbər verir ki, Hüseynova bacıları verilişinə qatılan sənətçi muğam oxuya bilmədiyini etiraf edərək buna görə peşmanlıq keçirdiyini bildirib. Bir gün verilişlərdən birində qonaq idim. Bir də gördüm aparıcının əlində dəf var. Dedi ki, xalq artisti Toylar Kralı Səməd Səmədov indi bizim üçün muğam oxuyacaq. Mən də özümü itirmədim. Dedim ki, bəli, mən toylar kralıyam, xalq artistiyəm, amma toylarda kimsə muğam oxuyanda mən az qalaram, diz çökəm onun qarşısında. Peşmanam ki, bu qədər titullarım var, amma mən muğam oxuya bilmirəm. Azərbaycan Milli Konservatoriyasının dosenti vəfat edib. Oxazın məlumatına görə, Ali Məktəbin Xalq Çalğı Alətləri Kafedrasının dosenti əməkdar müəllim Yusif Vəliyev vəfat edib.